Üçüncü mərhələdə artıq asıllıq əmələ gəlir. İnsan artıq öz həyatını internetsiz təsəvvür eləmir. Burada 3 saat və daha çox internet istifadəsi olur. Artıq uşaqlarda yuxu pozuntusu, qida ilə bağlı pozuntular olur. Yeməyi vaxtı-vaxtına yemir, ya artıq kökəlir. Görmədə, onurğada problemlər yarana bilər. Yəni, insan daim kompüter arxasında oturduqda, eyni pozada, yəni adinamiya vəziyyəti deyirik də biz. Uşaqda başlayır bu problemlər. Və sözsüz dediyim kimi, uşaqların beyni tam formalaşmadığı üçün tədricən qavrama proseslərində diqqət çatmamazlığı, yəni insanlar adi uşaq öz dərsini eləyəndə artıq diqqəti yayınıq olur. Yəni müəllimlər də artıq deyir ki, hə, bunun diqqəti yayınmağa başlayıb. Dərsi təkrar və təkrar deyir, amma uşaq onu diqqətini cəmləyib dərsə cavab verə bilmir. Çünki internet özü daim diqqəti gərgin vəziyyətdə saxladığı üçün və çox maraqlı, çox cəlb edici, çəkici olduğu üçün real həyatda artıq uşaq o dərsdə o marağı görə bilmir. Yəni, dərslər, real insanlarla ünsiyyət, yəni valideynlərlə, dostları ilə olan ünsiyyət onu artıq çəkmir. O ona rəngsiz gəlir,